Bugün xalq artisti Natiq Ritm Qrupunun rəhbəri Natiq Şirinovun oğlu Ümidin toyudur. Sənətçinin musiqiçi oğlu Alim Qasımovun nəvəsi Fatimə ilə nikah masasına əyləşəcək. Onların xoş gününə incəsənət və digər sahələrin tanınmış simaları dəvət olunub. Natiq Şirinov oğlu üçün daha 2 gün toy edəcək. O bildirib ki, bu addımı atmasına səbəb pandemiya ilə əlaqədar toylara 150 nəfərdən çox adamın gəlməsinə icazə verilməməsidir. Qeyd edək ki, Fatimə əməkdar artist Fərqanə Qasımovanın qızıdır. Ümid atası kimi nağara ifaçısıdır. Cütlüyün nişan mərasimi ötən il baş tutmuşdu. Bu il yanvarın 30-unda isə onların qız toyu olub. Allah xoşbəxt eləsin. Bugün Xırdalanda su kəsiləcək. Magistral su kəmərində baş vermiş qəzanın aradan qaldırılması ilə əlaqədar fevralın 2-sində gün ərzində Xırdalan şəhərinin bir hissəsinə içməli suyun verilməsində məhdudiyyətlər olacaq. Yaranacaq narahatlıqla əlaqədar Azərsu Açıq Səhmdar Cəmiyyəti abonentlərdən üzr istəyir.